Tanınmamışlarsaq Respublikasının parlamenti rus dilini ikinci rəsmi dil elan edən qanun layihəsini qəbul etdi. Bununla da erməni dili yeganə dövlət dili, rus dili isə paralel olaraq ikinci rəsmi dil statusu aldı. Mərkəzi Xankəndi şəhərində yerləşən tanınmamış Respublikanın belə addım atması nə deməkdir? Bu qərarın verilməsində Rusiyanın rolu nə qədərdir? İzah edirik. 10 noyabrda imzalanan sənəddən sonra Xankəndi də daxil olmaqla bir neçə Azərbaycan şəhəri erməni hərbiçilərin nəzarətində qaldı. Həmin ərazilərlə Azərbaycan arasında isə rus qoşunları yerləşdirildi. İmzalanan sənəddə bu, sülh məramlar adlandırılır. 44 günlük müharibə dövründə Ermənistana məcburi köç edən ermənilər elə o sülh məramları müşahidə ilə öz evlərinə geri qayıtdılar. Həmin ermənilərin isə danışdığı əsas dil erməni dilidir. Qanunun heç bir hüquqi əsası olmadığını deyən politoloq Şahin Cəfərli hesab edir ki, belə qərarın verilməsinə Rusiya şərait yaradıb. Amma burada əsas problem odur ki, bu hadisə Rusiya sülh məramlı qüvvələrinin cavabdehliyi taşıdığı ərazidə baş verir. Lakin bu qərar bir daha göstərir ki, sülh məramlı əməliyyatının keçirildiyi ərazidə separatçı qurum, yəni o Qondarma Respublika hələ öz fəaliyyətini davam elətdirir. Rusiyanın sülh məramlı əməliyyatları keçirdiyi digər ərazilərdə də oxşar ssenariləri görmək olar, məsələn, Abxaziya və ya Cənub Osetiya. Hər iki ərazidə Rusiya pasportları paylanmışdı. 2008-ci ildə baş verən münaqişə zamanı Rusiya Gürcüstanın atdığı addımları vətəndaşlarına qarşı edilən hücum kimi qiymətləndirərək Gürcüstan ərazisinə soxuldu. Politoloq düşünür ki, tanınmamış Respublikanın belə bir qərar qəbul etməsi Rusiyanın icazəsi olmadan mümkün görünmür. Şahin Cəfərli deyir ki, erməni tərəfinin məqsədi məlumdur, mümkün qədər Rusiyaya sığınmaq və onun mühafizə qalxanı altında gizlənmək. Odur ki, bu halda Azərbaycan öz etirazını məhz Rusiyaya bildirməlidir. Artıq bilavasitə Azərbaycan və Rusiya arasındakı problemdir və Azərbaycan dövləti, hökuməti bu problemin yoluna qoyulmasını birbaşa Moskva ilə müzakirə eləməlidir. Oyun da, rus dili oyunu da mən düşünürəm ki, Abxaziyadakı, Osetiyadakı proseslərə bənziyir. Ona görə nə qədər ki, bu məsələ təhlükəli səviyyəyə yüksəlməyib, Azərbaycan rəhbərliyi dərhal bu işə müdaxilə eləməlidir. Yoxsa ehtiyatlanıram ki, Abxaziyadakı, Osetiyadakı proseslərə bənzər hansısa proseslər baş verə bilər. Bəs rəsmi Bakı nə etməyi düşünür? Qondarma Respublikanın parlamentinin qərarından bir sutqadan artıq vaxt keçsə də Azərbaycan Xaricilər Nazirliyi məsələyə münasibət bildirməyib. Nazirliyin sözcüsü Leyla Abdullayevadan cavab almağa çalışsaq da bu mümkün olmayıb.